Gördüğünüz bu hasarlanmış ərazi Sumqayıt şəhərindədir. Ərazi olaraq 1-ci və 2-ci mikrorayonların arasında, ortasından keçən parkın ərazisidir. Və fikir versəz görərsiniz ki, bura parkın sakinlərin gediş-gəlişi üçün ən çox istifadə olunan yerində tikilir bu obyekt. Böyük ehtimal ki, bu qanunsuz obyektdir. Biz bu video ilə Sumqayıt sakinləri adından Zakir Fərəlcova müraciət edərək bildirmək istəyirik ki, Sumqayıt şəhərində parklarda tikilən belə qanunsuz obyektlər, mağazalar nəzarətə götürülsün və bunlar haqqında nəhayət ki, bir tədbir görülsün. Bir də biz fikir versək, bax bu parkın ortası ilə gəlirsən və qarşına belə bir bağlı sahə, belə bir mənzərə çıxır. Bu həm çox gülünc, həm də çox eybəcər bir mənzərədir. Yəni, bu qədər ağaclarla, yaşlılıqla əhatə olunmuş parkın ortasında belə bir insanların yolunu kəsən divar kimi bir obyekt görmək yəqin ki, heç kimin ürəyincə olmaz. Biz Sumqayıt sakinləri olaraq ümid edirik ki, Zakir Fərəcov, hörmətli Zakir Fərəcov bizim səsimizi eşidəcək və bu məsələni araşdırmasına götürəcək və inşallah ki, bu məsələ həll olunacaq.